Bizə dəstək üçün videonu bəyənməyi, şərh bölməsində Qaraqabğ Azərbaycandı yazmağı unutmayın. Azərbaycan bu senedə qol çəkməyəcək. Ruslar Qaraqabğdan gedir. 2025-ci ilin 10 noyabrında mövcud üçtərəfli müqavilənin müddəti bitəcək. Müqavilənin müddəti uzaldılmayacaq. Ona görə ki müqavilə öz rolunu artıq oynamış olacaq. Rusiya sülhməramları Qarabağdan sakitcə gedəcək və Azərbaycan ordusu həmin əraziyə daxil olacaq. Heç bir döyüş olmayacaq. Bunu media açıqlamasında Rusiya siyasi tədqiqatları institutunun direktoru politoloq Sergey Markov bildirib. Yeni Sabah xəbər verir ki, siyasi şərçi elçimirsə belə Rusiyalı ekspertin fikirlərində haqlı olduğunu bildirib. Rusiyalı ekspertin fikirlərində haqlı olduğunu bildirib. Rusiyalı politoloq Sergey Markovun dedikləri reallığı əks etdirir, çünki Rus sülh məramlarının missiyası 10 Noyabr bəyanatının prinsiplərinin həyata keçirilməsi və bütövlükdə regionda hər hansı problemin qalmaması ilə bağlıdır. Əgər Ermənistan ilki şəraitdə sülh danışıqlarını yayınacaqsa, müxtəlif bəhanələr gətirərək Azərbaycanın ərazi bütövlüyünə şübhə altına atacaq davranışlar sərgiləyəcəksə, Rus sülh məramlarının Azərbaycan arasında qalmazsın heç bir məntiqi izahı olmayacaq. Əgər ermənlər bu tipli davranışıları nümayiş etdirməyə davam edəcəyi, sür proseslə mane olmağa çalışacaq. Eyni zamanda məs Azərbaycan ərazisində yaşayan və Azərbaycan vətəndaşlığı olan ermənlərin Azərbaycan Respublikası Konstitusiyası ilə verdiyi hüquqlar çərçivəsində ölkədə yaşamalarına maneə yaratmağa cəhd göstərəcəklərsə, adekvat tədbirlərin həyata keçirilməsi zəruri olacaq. Çünki bu uzunmüddətli bir proses ola bilməz. Elçin Mirzəbəyli vurğulayıb ki, Rusiyalı məramların Azərbaycan rəisi ində daha 5 il qalmasına əsas verən yeni bir sənədin imzalanması gözlənilən deyil. Bölgədə sabitliyin, təhlükəsizliyin təmin olunmaması Azərbaycanın bütövlüyüdə milli maraqlarına təhdiddir. Ona görə də Rus sülh məramlarının ölkəmizdə daha 5 il qalmasına imkan verən bir razılaşmanın ortaya çıxacağı gözlənilən deyil. Əslində 10 noyabr bəyanatının bütün digər müddələrinə baxmayaraq sülh məramlarla bağlı məsələ növbəti mərhələdə üç tərəflə bayanaqda daxil olan bir anlaşış deyil. Bu artıq Rusiya və Azərbaycan arasında müəyyənləşdiriləcək bir məsələdir. Düşünürəm ki, Azərbaycanda rus dilmaranların öz arasində qalması üçün hər hansı bir əsas görməyəcək. Rusiya Azərbaycandan nə istəyir? Kremildən Bakıya təcili zəng. Vardaniya layihəsi və Azərbaycan-Rusiya dialoqunun müxtəlif səfərlərdə, o cümlədən regional proseslərlə bağlı dialoq bir qədər fərqlənir. Yəni bizim Vardaniya-Rusiya sülh məramları ilə bağlı, Rusiyanın Qarabağın taleyi ilə bağlı, Bakının Moskva ilə gələcək planlarla bağlı səddiyyətləri var. Bunu milli azadlıq açıqlamasında Cənubi Qafqaz politoloqlar klubunun rəhbəri İlqar Vəlizadə deyib. O bildirib ki, Rusiyanın əsas məqsədi regionda Ermənistan-Azərbaycan arasında vasitəçilik rolunu bərpa etməkdir. Rusiya ilə Azərbaycanın raqları üst-üstə gəlmir. İki ölkə arasında regionla bağlı ziddiyyətlər olduğu kimi qalmaqdadır. Hər halda Vardanyanın Qarabağə qayıtması da bundan xəbər verir. Digər tərəfdən bizim Moskva ilə digər məsələlərlə bağlı baxışlarımız üst-üstə düşür. Məsəl üçün xarici qüvvələrin regionun proseslərinə qarışmaması ilə bağlı və yaxud da ki, Zəngəzur dəhlizinin açılmaması ilə bağlı məsələlərdə həm Azərbaycan, həm də Rusiya demək olar ki, həmrəy həm, həm fikirdirlər. Nə Azərbaycan istəməz ki, regionda əlavə qüvvələr meydana gəlsin və az Azərbaycan Ermənistan gərginliyindən istifadə edərək öz maraqlarını diktə etsin. Digər tərəfdən də Rusiya istəməsə kə regional digər oyunçular da qatılsın. Çünki bu son nəticə etibarilə Moskvanın regiondakı nüfuzunu sıxışdırır. Ona görə də burada bizdə Moskva arasında olan dialoq çox şaxəllidir. Bəzi məsələlərə bağlı fikirlərimizin üst-üstə düşdüyümüzlər var. Digər yandan Moskva ilə ziddiyyətlərimiz və narahatlığımız var. Fevralın 14-ünda Rusiya Federasiyasının Xarici İşlər Nazirliyinin Azərbaycan-Ermənistan münasibətlərinin normalaşdırılması üzrə Xüsusi nümayəndəsi İqor Xavayevin Bakı səfəri ardından Çuputinin prezident Yulı Amaliyevlə telefon əlaqəsi yəqin ki, başqa məsələlərə yönəlib. Rusiyanın əsas məqsədi regionda Ermənistan-Azərbaycan arasında vasitəçi rolunu bərpa etməkdir. Azərbaycan buna etiraz etmir. Etiraz edən Ermənistan tərəfidir və indi söhbətlər gedir ki, bu vasitəçilik hansı formada bərpa olunsun və gündəmdə olan hansı məsələlər daha faydalı şəkildə müzakirə olunsun. Təxminən Bakı və Moskvadan ol səfərlərin də ediləcəyi də əsas məqsədi budur. Qafqazsağ dağədəcə qlobal toquşma təhlükəsi artır. Paşinyan Əliyevdən niyə qaçır? Ermənistan sülh sazişi imzalamaq şansını itirir. Kremli bu sənədin Rusiyanın da geosiyasi maraqlarını ifadədən variantda hazırlanmasından cəhd göstərir. Rəsmi Yerevan isə eyni vaxtda ABŞ, Avropa Birliyi, Fransa və Rusiya hətta Türkiyə ilə bağlı müxtəlif manevlər etməyə çalışır. Kremlin Qərbə savaşına yekun nəticəsindən əmin olmaq üçün zaman qazanmağa can atır. Cənub Qafqazda hazırda geosiyasi savaşın mövcud olduğu inkar edilməz reallıqdır. Başlinyan hakimiyyəti Ermənistanı dünya nəhnglərinin geosiyasi qarşıdurma poligonuna çevirib. Rəsmi irafan regiona maraqları kəskin şəkildə toqquşan AB, Rusiya, Fransa və Avropa Birliyindən Ermənistanın mövqelərini gücləndirmə məqsədi ilə eyni vaxtda qəsd etməyə çalışır. Ancaq bu çox təhlükəli və riskli oyundur. Çünki əsas məsələ dünyanın hər ölkələrinin Ermənistanı müdafiə edib etməyəcəyi deyil. Onların arasında olan amansız qarşıdurmadır. İndi həm Rusiya, həm ABŞ, həm də Avropa Birliyi Ermənistanın geosiyasi sifarişlər təlimatlar verir və onların maraqlarına uyğun addımlar atılması tələb edilir. ABŞ Avropa Birliyi rəsmirəvanın Ermənistanın Kremlin patronajlığı altında olan QATM-i tərk etməsinə, Rusiya hərbi bazasını ölkədən çıxartmasına istəyir. Eyni zamanda Kremldə Paşinya hakimiyyətinin Rusiyanın düşmənləri ABŞ, Fransa və Avropa Birliyi nümayəndəsinin Ermənistan üzərindən Cənubi Qafqazdakı geosiyasi proseslərə cəlb etməsindən ciddi şəkildə narazıdır. Hətta son vaxtlar rəsmirəvanın davranışları Kremli açıq-aşkar qəzəbləndirir. Ona görə də Rusiya son vaxtlarda rəsm heyranının Abuş və Qarbin xeyrinə seçilmədəcə təqdirdə Ermənistanın mövcudluğunu son qoyacağına yönəlik açıq xəbərdarlıq mesajları verir. Belə görünür ki, Rusiya tənsil ilə Ermənistanı cəzalandırmaq üçün ən sərt və radikal addımlar ata bilər bu dömənəsırasında Ermənistan Rusiya tərəfindən hərbi işğalı da qətiyyən istisna deyil. Yəni rəsmi İran hazırda ümumiyyətlə Erməni dövlət çiriyinini belə ciddi risk altına atmış kimi görünür. Bütün bunlar onu göstərir ki, Ermənistanda Abş və Qərb Rusiya ilə açıq regional savaşa girməkdədir. Bu savaş hələlik geosiyasi alətlər üzərindən aparılır. Ancaq belə davam edərsə, Abş və Qərb Rusiya arasındakı bu geosiyasi savaş birbaşa hərbi alətlərin ön planına keçdiyi açıq toquşmalara da çevrilə bilər. Ermenistan hazırda böyük fəlakət təhlükəsi ilə üzləşib. Bu ölkənin tezliklə öz müstəqilliyini itirməsi və silahlı münaqişə məkanına çevrilmə ehtimalı də tamamilə reallıqdır. Ona görə də ki, indiki situasiyada Başmayın hökumətinin Azərbaycanla sülh sazişi imzalamaq imkanında olduğu o qədər də inandırıcı görünmür. Rəsmi İrəvan sülh sazişi imzalayarkən həm Abş və Qərb, həm də Rusiyanın geopolitik maraqlarına mütləq nəzərə almaq məcburiyyətindədir. Əks halda Ermənistan hər iki tərəfin çarpaz zərbələri altında qala, nəzicədə qısa zamanda əriyib yox ola bilər. Abş və Qərb sülh sazişini mümkün qədər tez bir zamanda və üstəlik Rusiyanın iştiraki olmadan imzalanmasından maraqlıdır. Çünki bu halda Rusiyanın regional təsir və nəzarət mexanizmləri öz əhəmiyyətini böyük ölçüdə itirmiş olacaq və Rusiyanın Cənubi Qafqazdan ümumiylə sıxışdırılıb çıxarılması qaçılmaz xarakter daşıyacaq. Ona görə də Kremlin Paşinla hökumətin sülh sazişini imzalamasına imkan verməniyyətində deyil. Kremlin bu sənədi yalnız Rusiyanın geosiyasi maraqlarının ifadə olunduğu variantda hazırlamaqsa cəhd göstərir. Yəni Rusiya sülh prosesinin istiqamətlərini də imzalancaq sənədin mətnini də birbaşa özü müəyyən etmək istəyir. Halbuki bu həm qəbul edilməzdir, həm də mümkün deyil. Belə anlaşılır ki, can Qafqazda sülh və sabitlikdən danışmaq hələlik çox tezdir. Belə davam edərsə, regionun dünya ləhnglərinin açıq savaş məkanına çevrilmə ehtimalı reallığa çevrilə bilər. Xüsusilə də Ermənistanın dünya ləhnglərinin toqquşmaları uğbatından daxili xaosa sürükənə biləcəyi də qətiyan istisna deyil. Rusiyanın son anda regional sülh prosesini poza biləcəyini Kremlə yaxın rus politoloq Vladimir Lepekhin açıqlaması da təsviqli. O bildirib ki, Rusiya Türk-Ermənistan-Azərbaycan-Ermənistan münasibətlərinin normalaşdırılması istiqamətində atılan addımlara sərt reaksiya verməli və Kremlin sahib olduğu bütün təziq mexanizmlərini bu prosesi vaxtında əngəlləmək üçün hərəkətə gətirməlidir. Digər tərəfdən Rusiya xarici işlər nazirliyinin rəsmisi Mariya Zaharova da Kremlin Ermənistanı qərbə doğru qaçmaq imkanına verməyəcəyinə əhəng vurub, onun fikrincə məsələ Avropa Birliyi cənubı Qafqazdakı geosiyasi situasiyaya köpüt müdaxilə etməklə regional sülh prosesini pozur. Mariya Zaxarova vurğulayıb ki, ABŞ və Fransanın günahı hücubatından Minsk qrupu artıq tarixin zibilliyinə göndərilib. Ona görə də indi ABŞ və Qərb in Cənubi Qafqazdakı sülh prosesinə müdaxilə etməsi yol verilməz. Rusiya diplomatiya idarəsinin təmsilçisi bildirir ki, indi regional sülhü təmin edə biləcəyi yeganə siyasi hüquqi mexanizm üçtərəfli anlaşmaların icra edilməsindən ibarətdir. Bu məsələdə isə Rusiyanın vasitəçiliyi missiyası əvəz olunmazdı. Bu formatın dəyişdirilməsinə yönəlik cəhdlərsə Cənubi Qafqazı yenidən münaqişə zonasına çevirə bilər. Təbii ki, bundan sonra Rəsmirvanın necə davranacağı Ermənistanın gələcək taleyinə birbaşa təsir göstərəcək. Hələlik başlinin hökuməti Kremlin təhdidlərinə baxmayaraq sülh prosesini Rusiyada mümkün qədər uzaqlaşdırmağa çalışır. Belə ki, Rəsmirvan bir tərəfdən sülh sazişinin hazırlanması prosesində qeyri-adekvat təkliflər irəli sürür. Bununla da prosesin mümkün qədər uzadılmasına cəhd göstərir. Digər tərəfdən isə Paşinyan hakiməti müzakirələrdə Rusiya təmsilçiləri ilə təmasların minimum endirilməsinə üstünlük verir. Bu rəsmi hərəkət Abş və Qərbün təlimatlarını icra etdiyi ilə bağlı gövqüntü yaratmaq imkanını açır. Ermənistanda nəşr olunan Qaraqaraq qəzetinin xarici işlər naziri Ararat Mirzayar tərəfindən sülh sazişinin yeni mətninin də məs Türkya vasitəsilə Azərbaycanla göndərildiyinə iddia etməsi də bu baxımdan diqqət çəkir. Cənubi Qafqazda təhlükəsizlik üzrə panel müzakirəsində region ölkələrindən Biqo Ermənistanın baş nazirinin iştirak etməməsi də başqa bir siyasi biabrçılıqdır. Çünki bəs Ermənistan regionda təhlükəsizliyin təmin edilməsinə əngəl olan ölkə sayılır. Ola bilsin ki, baş nazir Nikol Paşinyan prezident İlham Əliyevin arqumentləri qarşısında tap getirə bilməyəcəyini anladığından özünü növbəti biabrçılıqdan sığıraltmalmağa üstünlük verib.